Salam dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Bugünkü təqdimatımız Maştağa Buzovna yolunun üzərində Çiləgər massivində şəxsi tikili evimiz çıxmışdır satışa, 3 otaqdan ibarətdir. Sizə təqdim edək. Koridor sistemlidir evimiz. Burada mətbəx hissəsi, mətbəx mebeli də qalır. Qonaq otağımız yaşayışlı evdir. Şəxsi tikilidir. Növbəti yataq otağı. Burada uşaq otağı kimi nəzərdə tutulub. Sanuzerimiz. Qiymət 52.000 manatdır. Sənəd bələdiyyədir. Dəyərli izləyicilərimiz, 2 sotun üzərində inşa olunmuşdur. Şəxsi tikilidir. Evin arxa hissəsinə keçid mövcuddur. Burada əl yuma yeri qəşəng, podvallıdır. Kimə maraqlı olsa əlaqə saxlaya bilər.